durdum, oturdum, üşüdüm ve düşündüm. Bugün dünenkinin eynisini yaşamak için çok münasip gündü. Girdim, oturdum, süzdüm, vurdum, kustum, durdum. Ve oradaki cesur adamı yoklamak için kapının desteğini vurdum. Səhvən açdım ve kaçtı. Növbəti kadr Efraim çevrilir barda Venoma köle oluram alter egoma. Mən deyirəm yenə süz, barmen deyir yenə siz. Bəlkü az içmək üçün mənə sağlamlıqdan daha tutarlı argument verəsiz. One shot, two shot, three shot, four shot. Və abort olur içimdəki o uşaq damarlarımla qovuşan. Yüksək promil, məsuliyyət isim sağollaşmadan gedir. Geriyə qalan düzənsiz yuxu, güvənsiz ulqum. Ehtibarsız çənə və argoyla iltihablı dil. Toxu istəmindi, məktəb vaxtı saftancaq münasibətdə bəxt. Siz biriydi, məsildim, tir-tir tam da şifaqat açanda Bakir Ali pozlan kızların boyfriend olacağım bir tipiydim. Sabitem pi qədər, sakitem bir qədər. Dindirməsən dinmərəm, ənənəv olaraq nahardan sonra beynim dəvət mesajı attı ən sadiq migrenə. Bəlkü yazdığım sətirlər mumyaladı keçmişimi və bir yaşımdan danışıram deyə mumlamağı seçmişəm. Əbədi susmağı, məni düz tanı. Məncə susmağın özü elə ən səsküylü halıdır üsyanın. Efraim özünü burada tapmır. 7-24 durmadan işləyən bu adamlar necə gülür axı. Ekonomik çöküş, avamlar sabah zaten doğacaq. Güneşi garantiya almaq üçün neçə gündür yatmır. Bu bataqlıqda battıq, hər tərəf yosunlu. Efraimin kimisə sevmək müvəqqət hormonal pozuntu. Mənə çatmır. İstedad keşfdi ya icatdı. Yenə solumda ağrı. Yazdığı məsətir solumdakı ağrının tərcümeyi halı. Elə bilirdiz pikonlardı. Çarxı döndürdüm. Birinci Efraimi yarattım. Sonra bütün ikonlarımı öldürdüm. Oyandım, durdum, oturdum, üşüdüm və düşündüm. Bugün dünənkinin eynisini yaşamaq üçün çox münasib gündü. Girdim, oturdum, süzdüm, vurdum, kustum, durdum. Ve oradaki cesur adamı yoklamak için kapının desteğini vurdum. Səhvən açdım ve kaçtım.